Assalamu alaykum və rahmetullah və bərəkətu. Bu gün birlikdə dəstəmaz almağı öyrənmək üçün gəldim. Dəstəmaz almazdan əvvəl uca Allahı zikr edib, Bismillah deməliyik. Sonra əllərimizi 3 dəfə yaxşıca yuyub barmaqlarımızın arasına su çatdırmalıyıq. Bax belə. Sonra ağzımıza suyu daxil edirik ki, yaxşıca yuyaq. Bax belə. Bunu 3 dəfə edirik. Bu hərəkətə məzməzə ağız yaxalmaq deyilir. Sonra burnumuza biraz su daxil edirik və yenidən çıxarırıq. Bunu da 3 dəfə edirik. Bu hərəkət istinşaq, suyu buruna çəkmək və istintar, suyu ixrac etmək adlanır. Sonra bütün üzümüzü 3 dəfə yuyuruq. Bax belə. Su gördüyümüz kimi sağ qulaqdan sol qulağa və alnın yuxarı hissəsindən çelənin altına qədər bütün üzü əhatə etməlidir. Sonra barbaqlarımızın ucundan dişləklərə qədər əllərimizi 3 dəfə yuyuruq. Bax belə. Əvvəlcə sağ əllə başlayırıq, sonra solla yuyuruq. Sonra bütün başımızı 1 dəfə məss edirik. Gördüyümüz kimi öndən arxaya məss etməyə başlayırıq, sonra arxadan qabağa məss edirik. Saçlar sıx olduqda yalnız qabaqdan arxaya məss edə bilərik. Sonra bir az əvvəl başımızınsa məss çəkdiyimiz su ilə qulaqlarımızı içəridən və çöldən birlikdə məss edirik. Sonra ayaqlara gəldik. Onları topuqlara qədər 3 dəfə yaxşı yuyuruq. Əvvəlcə sağ ayaqdan başlayırıq, sonra sol ayağı yuyuruq.